Bir qardaşımız yazdı mənə, dedi ki, cavan yaşında vaxtsız, vədəsiz, nakam bir bacı itirmişəm. Cavan yaşında torpaq aldı əlimdən. İstəyirəm bacımın əziz xatirəsinə bir gözəl şeir səsləndirib paylaşasınız. Allah məkanını cənnət, ruhunu şad eləsin bacımızın. Bu şeirimizdə qardaşı Seymur tərəfindən cavan yaşda, vaxtsız, vədəsiz dünyadan köçən Mədinə bacımızın əziz xatirəsinə həsr olunur. Yazmışam ki, nə etdim, nə inədim, saxlayanmadım. Əcəli tez gəldi cavan bacımın. Üstünü kəsdirdi, vaxtsız, vədəsiz, talehi qaraymış, bədbəxt bacımın. Aldı əllərimdən, aldı Allahım. Alnının yazısı qara yazıldı. Xoşbəxtlik görmədi, xoş gün görmədi. Arzusu, istəyi daşa yazıldı. Küsmüşəm həyatdan, küstüm hər şeydən. Bacımı əlimdən alan həyatsan. Tək tənha bıraxdın mənə ha dünya, insanı pis hala salan həyatsan. Nə yaşı var idi, nə yaşadı ki? Yolunu azdırdın, saldın uzağa. Gör mənim bacımı nə hala saldın, gənc yaşda bacımı verdim torpağa. Əllərin, qollarım qırıldı, Allah. Mən bacı həsrəti çəkirəm indi. Bacımsız çətindir, dözə bilmirəm. Bacımı hər yerdə gəzirəm indi. Dərdimi, sərimi anlayan odur. Sirrimi, sözümü saxlayan odur. Anam tək qeydimə qalanım odur. Bacımı hər yerdə gəzirəm indi. Bacımı hər yerdə gəzirəm indi.